Salam TV Müsavat izləyiciləri, efirdə Xalidə Gəraydır. Bugün maraqlı bir qonaqla qarşınızdayıq. Qonağımız isə tanınmış jurnalist, Yeni Sabah saytının baş redaktoru Seymur Verdizadədir. Seymur bəy, xoş gördük sizi. Seymur bəy, elə bu sualdan başlamaq istəyirəm ki, bu yaxınlarda belə bir məlumat aldıq ki, buradakı bütün işinizi, həyat tərzinizi qoyub Qarabağa köçmək istəyirsiniz, orada yerləşmək istəyirsiniz, orada çalışmaq istəyirsiniz. Bu məlumat nə dərəcədə doğrudur və niyə, hansı səbəbdən bu qərara gəldiniz? Bildiyiniz kimi, mən Cəbrayıl rayonunun Sortanlı kəndindən olmuşam. 1993-cü ildə kəndimiz işğal olunduğu üçün ailəlikcə, hətta deyərdim ki, nəsillikcə məcburi olaraq köçkün düşmüşük. Və 2020-ci ildə vətən müharibəsi başladı və 2020-ci ilin oktyabrında bizim kəndimiz işğaldan azad olundu və kəndimiz işğaldan azad olunan kimi mən dərhal bəyan elədim ki, biz bərpa quruculuq işlərindən sonra hamılıqla Cəbrayıla qayıdacağıq, Sortanlı kəndinə qayıdacağıq, mən və mənim ailə üzvlərim də bu prosesdə öndə olacaqlar. Yəni, köç kərvanının önündə mən olacağam. O vaxtdan 4 il keçibdir, heç nə dəyişməyib, sözümün üstündə dayanıram. Mən nəinki kəndimizin bərpa prosesini başa çatandan sonra dönmək istəyirəm, mən hətta o proses başa çatmadan dönmək istəyirəm, mən hətta sabah dönmək istəyirəm, mən dönüb o prosesə töhfə vermək istəyirəm, mən dönüb oradakı quruculuq, abadlıq işlərinə az da olsa sürətləndirmək istəyirəm. Buna görə də mən müvafiq qurumlara da müraciət eləmişəm. Onlardan da xahiş etmişəm ki, mənim doğulduğum, boya başa çatdığım Cəbrayıl rayonuna, ümumiyyətlə işğaldan azad olunmuş ərazilərə köçməyimə, orada fəaliyyət göstərməyimə şərait yaratsınlar. Konkret olaraq özünüz üçün bir iş yeri, vəzifə müəyyənləşdirmisinizmi? Jurnalistika sahəsində olacaqsınız, yoxsa digər sahədə olacaqsınız? Yəni, soruşmaq istəyirsiniz ki, vəzifə istəyirsiniz. Xeyr, vəzifə istəmirəm. Mənim vəzifəm var. Mən ölkənin ən çox oxunan Medianın İnkişaf Agentliyinin reyting siyasında həmişə ilk onluqda olan bir saytın baş redaktoruyam. 25 ildən artıq ki, peşəkar jurnalist fəaliyyətlə məşğulam. 15 ildən çoxdur ki, jurnalist araşdırmaları mərkəzinə rəhbərlik edirəm və hesab eləyirəm ki, yəni burada da karyeramı davam elətdirməyimin heç bir mani yoxdur. Yəni hətta burada düşünürəm ki, qələmin puxtələşdiyi bir vaxtda mətbuata daha çox töhfə verə bilərəm. Amma Azərbaycanda gənc yeni nəsil jurnalistlər yetişib. Azərbaycan mətbuatı inkişaf edib, xüsusilə son illər yeni keyfiyyət mərhələsinə qədəm qoyub. Məni əvəz edəcək xeyli gənc və perspektivli istedadlı həmkarlarım var. Düşünürəm ki, mən artıq Qarabağda burada olduğumdan daha çox lazımam. Seymur bəy, siz daha yaxşı bilirsiniz, yəni jurnalistika karyerasında ən yüksək zirvə demək olar ki, baş redaktorluq vəzifəsidir və siz də bu vəzifədəsiniz artıq bir müddətdir. Demək ki, bu vəzifənizdən də imtina edib gedirsiniz. Əlbəttə, yəni mən təbii ki, vəzifəmdən də imtina edirəm. Buradakı dostlarımdan da münasibətlərimiz bundan sonra virtual olacaq. Bilirsiniz, yəni mən bir qədər də əvvələ qayıtmaq istəyirəm. Hər bir canlı öz kök üstə inkişaf edir, öz kök üstə pərvəriş tapır. Mənim köküm Cəbrayıldadır. Mən öz kökümə qayıtmaq istəyirəm. Mən istəyirəm ki, öz köküm üzərində inkişaf edeyim, öz köküm üstündə pərvəriş tapım, öz köküm üstündə qabağa gedim. Yəni Cəbrayılə gedim. Və bu günləri elə bir canlı ola bilməz ki, onun kökündən ayrılsan o yaşaya bilər. Mən kökümə qayıtmaq istəyirəm. Mən Cəbrayıl rayonunun Sultanlı kəndinə qayıtmaq istəyirəm. Nəzərinizə çatdırım ki, 2023-cü il noyabr ayının 23-də həmin kəndin bünövrəsi qoyulubdur. Azərbaycan tərəfindən Əmək və Əhalinin Müdafiəsi Naziri Sahil Babayevin və Macaristan hökumətinin nümayəndəsi, Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siatronun iştirakı ilə Sultanlı kəndinin təməli qoyulubdur. İnşallah 2025-in axırına, 2026-nın əvvəllərinə ilk qaranquşlar öz kəndlərinə qayıdacaqlar. İlk ailələr Sultanlı kəndinə köçəcəklər və onu da deyim ki, ilkin mərhələdə 315 evin tikilməsi nəzərdə durubdur. Amma mənim araşdırmalarıma görə hazırda 500-ə yaxın ailə qeydiyyatdan keçib
və o kəndə qayıtmaq istəyirəm. Kəndinizdə olmuşsunuz? Bəli, mən kəndimizdə olmuşam. Onun da çox kədərli bir xatirəsi var. Mən 2021-ci ilin aprel ayında Ekologiya Nazirliyinin xətti ilə Cəbrayılda və Qubadlı Zəngin rayonunda keçirilən bir tədbirdə iştirak eləmək üçün Cəbrayıl rayonuna getdim. Buradan bir sırrı açmaq istəyirəm. Artıq üstündən bir üç keçdiyinə görə sırrı aça bilərəm. Həmin tədbirdə və həmin görüşdə bizim kəndimizdə səfər nəzərdə tutulmamışdı. Çünki amma ərazilər hələ tam olaraq minaradan təmizlənməmişdi və mən o nümayəndə heyətinin rəhbər şəxslərin gözündən yayınaraq öz kəndimizin yolunu tutdum. Qonşu Əmirvarlı kəndində heyət toplaşmışdı. Orada qədim çınar ağacına baxış vardı və ermənilərin tönrətdiyi vandalizm aqları barədə jurnalistlərə məlumat verdi. Mən onda belə lor dildə desək, rəsmi şəxslərin gözündən yayınıb kəndimizin yolunu tutdum. Bu vaxt hazırda ASTV-də çalışan, vaxtilə Yerli Müsavat media qrupunda əməkdaşı olmuş əziz həmkarım Jalə Mütəllimova məni tək qoymadı. Jalə də dedi ki, mən də sənlə bir yerdə sizin kəndə getmək istəyirəm. Çox həyəcanlısan, çox narahatsan, qorxuram bir yerdə gedək. Biz Jalə ilə birlikdə dərələr açdıq, təpələr açdıq, gedib öz kəndimizə çıxdıq. Çox mənim üçün çətin idi və ən dəhşətlisi o idi ki, biz 93-cü ildə oktyabrda mənim ailə üzvlərim Araz çayını keçərək İran vasitəsilə Bakıya gəlmişdilər. Biz orada iki mərtəbəli top dağıtmaz bir ev qoyub gəlmişdik. Mən o evin xarabalıqlarını gedib tapdım və həmişə deyirəm, məni ən çox kədərləndirən, məyus edənsə oldu ki, mənimlə bir yerdə ata yurduma qonaq getmişdi. Jalə xanım ilk dəfə idi Cəbrayılda orada, ilk dəfə idi Sultanlıda orada, ilk dəfə idi mənim doğulduğum kənddə evdə olurdu. İnanırsınız, mən öz qonağıma, öz də xanım qonağıma oturmağa yer göstərə bilmirdim. Ermənilər elə bir dəhşətli fəlakət törətmişdilər ki, erməni vandalizmin izləri daşlara da xopmuşdu. Bizim iki mərtəbəli böyük saraya bənzəyən bir evimiz vardı. Yay aylarında Bakıda Sumqayıt yaşayan bütün qohumlar bizə qonaq gəldilər. İnanırsınız, bəzən o böyük evdə yatmağa yer tapmırdıq. Ən yumşaq yorğan döşəyimizi qonağın altına sərirdik. Ən yaxşı işıqlı otaqlarımızda qonaq qalırdı. Yəni, biz özümüz yemədiklərimizi qonağın qabağına qoyurduq. Özümüz qıyıb, nə bilim, yatmadığımız yorğan döşəkdə qonağa yatırdırdıq. Yəni, mən belə bir təybiyə görmüşdüm, belə bir mühitdə böyümüşdüm. Və indi mən o qonağa bir quru alma, bir çürük alma, bir çürük qoz hədiyyə edirdim. Mən o qonağa oturmağa yer göstərmirdim. Yəni, biz işğalı bir dəfə yaşamadıq. Biz işğalı 100 dəfə yaşadıq, 1000 dəfə yaşadıq. Həmin gün mən elə bildim ki, bizim kəndimiz ikinci dəfə işğal olunur. Mən getdim, orada baxdım, o daşların arasında bir qanqal vardı. Mən o qanqalı qopartdım, gətirdim, dedim, Jalə, bizdə həmişə qonağa gözümüzün nurunu yedirtmişik. Amma bu günləri mənim sənə bu qanqaldan başqa verəcəyim işlə yoxdur. Mən sənə ancaq bu qanqala qonaq edə bilərim. Mənə deyirlər ki, niyə qayıtmaq istəyirsən, niyə tələsən? Dedim, ona görə qayıtmaq istəyirəm ki, 2 ildən, 3 ildən sonra gələndə mənim qonağım rahat yerdə otursun. Mənim sabah gedib orada əkəcəyim ağaçların meyvəsindən qonağım dada bilsin. Biz aprel ayı idi, amma hava isti idi, gün başımıza döyürdü. Mən gedib bir 5 dənə, 10 dənə ağac əkmək istəyirəm öz həyətimizdəki. Sabah siz gələndə o ağacın kölgəsində otura bilərsiniz. İnşallah sabah mənim jurnalist dostlarım, həmkarlarım gələndə, Rauf Arifoğlu gələndə, Əflatın Amaşov gələndə, Rəşid Məcid gələndə günün altında oturmasın. O ağacın altında otursun, o ağacın barından datsın. Bizim həyətimizdə bir dənə də ağac qalmamışdı. Hamısını ermənilər kəsmişdilər. Mən o ağacları yenidən əkməyə gedirəm. Mən inanıram ki, o ağacların çiçəkləri ilə birlikdə bizim arzularımız da çiçəkləşəcək. Mən arzularımın, xəyallarımın arxasınca Cəbrayıla getmək istəyirəm. O iş məsələsinə gəlincə isə, mən ixtisasca tarixçiyəm. Mən Azərbaycanın dövlətçilik tarixini yaxşı bilirəm. Azərbaycan dövləti mənə harada etimad göstərsə, mən orada işləməyə hazıram. Mən istəyirəm ki,
quruculuq, abadlıq işlərində iştirak edim. Cəbrayla, Sultaniyə köçəndə mənimlə bir yerdə ailəm köçəcək. Mənim arxamda nəslim köçəcək, tayfam köçəcək, həm kəndlərim köçəcək, böyük bir el-oba köçəcək. İdarəçilik məsələlərində də mənə elə gəlir ki, Qarabağdan olan kadrlara üstünlük verilməlidir. Bilirsiniz, mən jurnalistəm, yəni çox yüzlərlə bəlkə müsahibə götürmüşəm, ən müxtəlif xarakterlərə sahib olan insanlarla işləmişəm. Müxtəlif xarakterlərə bələdəm, amma mənim həm kəndlərim, həm yerlərim demək olar ki, elə hamısının bir xarakteri var. Mən onların xarakterini yaxşı bələdəm və mən inanıram ki, mən orada hansı işi, hansı vəzifəni etibar eləmənin asılı olmayaraq o insanlara da tapa biləcəm. Yəni, mən öz tanıdığım halına, xasiyyətinə bələd olduğum insanlarla bir yerdə gedib orada yaşamaq, işləmək istəyirəm. Və elə düşünürəm ki, ora köçəcək insanların da mənim və mənim kimi insanlarla dil tapmaq, anlaşmaq problem olmayacaq. Onlar üçün də bizimlə işləmək, bizimlə anlaşmaq daha asan olar və düşünürəm ki, bu faktor nəzərə alınmalıdır. Yəni, o insanları yaxşı tanıyan, o insanların halına, xasiyyətinə bələd olan, o insanlarla bir yerdə gəncliyini, cavanlığını, həyatın ən məhsul illərini darısqal, rütbətli yataqxana bucaqlarında, küçələrində türdən adamlara orada etimad göstərməlidir və həmin adamlar bu prosesə, köç prosesinə öncülük eləməlidir. 4 ildir ki, biz əslində çox möhtəşəm günlər yaşayırıq. Ötən ildə Xankəndidə bayrağımız ucaldı, daha sonra isə hərbi parad keçirildi. İndi isə hətta Rusiya sülh məramları da artıq Qarabağı tam olaraq tərk ediblər. İndi müzakirələr olunur ki, hərbi parad 26 iyundan bağlı Xankəndidə mi keçirilsin, Xocalıda, Şuşada keçirilsin. Yəni, 5 il əvvəl, çox uzaq deyil, 5 il əvvəl inanardınızmı ki, bax, bu günləri yaşayacaqsınız? Biz Qarabağa qayıdacağımıza inamımızı bir gün getirməmişik. Hətta 1993-94-95-ci illərdə biz ona qasqınçılığın, köçkünçülüyün ilk illər deyirik. O illərdə Qarabağlılar dünyasını dəyişən əzizlərin məzarını çəpinə qoydular. Bunun mənası oydu ki, bu məzar müvəqqətidir. Biz 1 ilə, 2 ilə, 3 ilə qayıdacaq. Qayıdanda təkcə dilimiz deyil, ölümüz də bizimlə bir yerdə qayıdacaq. Biz o məzarları köçürəcək. Bir neçə ildən sonra artıq ənənəvi şəkildə ölülər dəfn olundu. Artıq o fərq aradan qaldırıldı. Bu da həm də onunla bağlıdır ki, köçkün həyat çox uzandı və insanların bir çoxunda qayıtmağa olan ümid öləcidir. Bəli, qayıdacaq, amma nə vaxt? Bizim ömrümüz çatacaqmı? Yox, Qarabağ bizimdir. Biz qayıtmasında övladlarımız qayıdacaq. Bu düşüncə getdikcə daha çox populyarlıq qazanmağa başladı. Azərbaycan bütün toylarında, xüsusilə Qarabağ toylarında ilk söz bu olurdu ki, arzu edirik ki, bu toy gələn il Qarabağda keçirsin. Arzu edirik ki, bu toy gələn il Cəbrayildə keçirsin. Bu toy gələn il Şuşada keçirsin. İnanırsınız, son illər bu sözləri deyəndə səsimiz qısılırdı, səsimiz həyəcanlanırdı. Bəzən dediyimizə özümüz də inanmırdıq. Çünki eyni sözü 1 il, 2 il, 5 il, 10 il, 15 il, 20 il demək olar. Eyni sözü 25 il, 27 il deyəndə artıq insan dediyi sözün reallaşmasına belə, özü belə inana bilmir. Amma biz bugün bütün toylarımızda ürəklə, ötkəm səslə deyirik ki, gələn il bu toy Cəbrayildə keçiriləcək. Hətta mikrofonu kənara qoyur, mikrofonsuz qışqırdıq ki, ay cəmaat, biz inşallah növbət toylarımızı Cəbrayildəcək. Artıq buna inanırıq. Artıq bizim səsimizin qısılmasına səbəb yox. Çünki Cəbrayıl işğaldan azad olunub, Şuşa işğaldan azad olunub, Qarabağ işğaldan azad olunub. Artıq Zənginanda ilk toy çalınıb. İnşallah bu ilin avqust ayında, avqust-sentyabr aylarında 712 ailə Cəbrayılə köçəcəkdir və bizdə Cəbrayılə həmişə toylar payızda, məhsul yığımından sonra orada və mən inanıram ki, biz bu ilin payızında ilk toyumuzu Cəbrayılə edəcəyik.